Salam değerli izleyiciler. Hər birinizi hoş gördük. Gününüz xeyirli, uğurlu olsun mənim əzizlərim. Bugün biz paytaxt salatı hazırlayırıq. Salatı hazırlamaq üçün bizə lazım olan ərzaqlar bunlardır. Kartof, noxud, yumurta, təzə xiyar, kök, yaşıl soğan, şüyüd, mal əti, həmçinin bizə lazımdır bir qədər xama, mayonez, zövqə görə duz. İlk öncə kartofdan başlayaq. Bütün ərzaqları əzizlərim kub şəklində doğrayacağım. Eyni qayda ilə yumurtaları da kub-kub doğrayıram. Xiyarları da kub-kub doğrayıram. Turpları da eyni qayda ilə kub-kub doğrayıram. Amma bir qədər xırda doğrayıram. Çünki turp digər ərzaqlardan bərkdir. Baxın, belə. Mal ətini də kub-kub doğradım, əzizlərim. Onu qeyd edeyim ki, mal ətini bişirdikdən sonra soyuducuda saxladım. Onda çox rahat şəkildə doğranır. Bütün ərzaqları doğradım. Noxudu da əlavə elədim. İndi üzərinə duz səpirəm. Bismillahirrahmanirrahim. Əzizlərim, duzu zövqə görə əlavə edin. İstəsəniz, qara istiyot da əlavə edə bilərsiniz. Mən salatda istiyotu sevmədiyim üçün ancaq duz əlavə edirəm. Əzizlərim, onu da qeyd eləmək istəyirəm ki, noxudu mütləq yumaq lazımdır. Yuduqdan sonra da bir qədər süzgəclə saxlayırıq ki, suyu tam şəkildə süzülsün, salat su salmasın. İndi üzərinə xama əlavə edirəm, mayonez də əlavə edirəm. Qarışdırıb, baxacam ki, yetərli oldu, yoxsa yox. Mayonezi, xamanı əlavə elədik. Əlimizə 2 dənə qaşıq alırıq. Əzilməməsi üçün 2 qaşıqla ehtiyatla qarışdırırıq. Göyərtilərini də doğradım. Salata forma vermək üçün düz bıçaqlı bir qabın içərisinə yığdım. Qabın içərisinə streç sərdim ki, çıxardarkən bizə rahat olsun. Soyuducuya qoyuram, 2 saat qalsın, sonra servis boşqabına alırıq. Dəyərli izləyicilər, mən bugün paytaxt salatı hazırladım. Əgər mənim hazırladığım salatı bəyəndinizsə, kanalıma abunə olun, rəylərinizi yazın, videolarımı bəyənin, videolarımı yaxınlarınızla paylaşıb, kanalıma dəstək olun. Kanalıma dəstək olan hər bir kəsə təşəkkür edirəm. İnşallah gələn videolarda görüşərik. Sağ olun.